Selam, yenə də sizin Rəhimə Sultanınız yenidən görüşünüzə gəlmişəm. Sevdikləriniz insanlara bağlı olun, bağımlı olmayın. Çünki aslı olmayan Allah deyir ki, məndən başqasını sevmə, mənə kimisə məndən çox sevərsənsə, səni onu səndən alaram. Yəni aslı olma, sev. Əlbəttə ki, insan yaxınını, sevdiyini sevməlidir. Amma bağımlı, aslı olmalı deyil. Hardasa fədakarlıq göstər, amma özünü fəda etmə. Yəni ki, öz ambisiyalarını, öz mənafeyini fəda edib altruistik etmə. Yəni ki, bir dəfə yaxşılıq edəcəksin, sağ ol deyəcəklər. İkinci dəfə də sağ ol deyə bilərlər. Üçüncü də elə bir dədələrinə borcdursan. Dördüncü də ki, elə adət halına alacaq. Etməyəndə də deyəcək ki, o niyə etmədi? Dədəmə borcu var idi. Dünəni unutmam. Dünəndəki sənə olan müəllimləri unutmam. Yaxşı ya pis. Yaxşı ya pis yaşadığını unutma. İnsanlar var ki, sonradan görmədilər. Qabağa gediblər, söz var. İnsan qabağa getməlidir, məqsədlərə çatmalıdır, ucalmalıdır, uğur içində olmalıdır. Amma keçmişini unutmamalıdır. Mən insanlar tanıyıram ki, kirədə yaşayıb, çilçırağı olmayıb, avtobusda, metroda gəzib, indi biraz pul tapıb deyə tapmalıdır da. Afərin, bacana, can qurban, mən bu barədə gözümü. Özünü elə aparır, kimisi metro üçün, hə, aklım yox idi, metro üçün, hə, valla mən onu eləsəm, Allah mənə təpəmdən vurar, olan qalanımı da alimdən olur. Hə, elələrindən olmayın, kira hissi doyurur. Səbr et, amma dözümlü olma. Məsələn, mən səbirsizim, amma dözümlüyəm. Amma siz tərsin olun, səbr edən olun, amma dözümlü olmayın. Belə əzizlərim, mən sizi sevirəm. Gələn görüşlərə də mən ki, siz nəyə döndü? Alacaq, nə var? Sonata, prosonuna döndü. Amma siz anladınız. Əsas oda sizləri sevirəm. Hər zaman xoşbəxt və pozitiv olun. Pozitivliyə xoşbəxtliyin ən böyük açarı və ən böyük təməldir. Və ən birinci bu həyatda sizsiz göydə Allah yer dözünüz. Gələn görüşlərə də, xoşçakalın əzizlərim.